Adının çəkilməsini istəməyən bir izləyicimiz yazır ki, illərlə işlədim, öz biznesimi qurdum, amma birdən hər şey dağıldı. İndi özümü sıfır kimi hiss edirəm. Ailəmə də əvvəlki kimi baxa bilmirəm. Heç nə eləmək istəmirəm. Sanki içimdə enerji qalmayıb, ruh düşkünlüyü yaranıb. Xanımdır bunu yazan. Ümumiyyətlə ad olmadığı üçün bunu bilə bilmədim. Tamam. Bu xanımdır, Amma daha çox bəydir. bəylər Yəqin ki, bəydir, çünki deyir, ailəm artıq baxa bilmirəm əvvəlki kimi. Belə bir şey var. Bizim uşaqlıq dönəmimizdən bizə nə öyrədilibsə, onlar bizim şüur altımızdadır. Və daima da bizi onlar idarə edirlər. Dəyərsizlik duyğusu hansısa dönəmimizdə olubsa və biz onu həmin anda daha çox algılamışıqsa, bizim şüur altımız daima bizi o cür yönəldir. Kimsə bizə dəyər verəndə oradan qaçmağa başlayırıq. Bax, sən dəyərli deyilsən. Həmin insanları itələməyə başlayırıq və bizə dəyər verməyən insanlara doğru yönəlirik. Və həmin şəxs də bildirir ki, işlərim çox yaxşı idi və birdən-birə hər şeyi itirdim. Sizin mən buna layiq deyiləm ifadəsi sizin beyninizə hardan yazılıbdır görəsən? Çünki belə baxın, bəzi adamlar var, işləyir, pik nöqtəyə gəlir, hər şey, vəziyyət çox yaxşı olur, imkan, ev, maşın, hər şey, iş qaydasında. O mühitədə insan tez alışır. Və birdən-birə itirir. Niyə itirir? Ona görə itirir ki, onun şüuraltısı ona layiq deyil. Şüuraltı ona deyir ki, sən yaxşı yaşamağa layiq deyilsən. Çünki o özünü ona layiq bilmir. Ona görə də itirir. İtirəndə artıq boşluğa düşür, depressiyaya düşür. Sonra hər hansısa bir qığılcım onu, necə deyərlər, ərsəyə gətirir ki, yox, sən işləməlisən. Bir qığılcımla başlayır, ya uşağa görəmi, ya özünə görəmi və yaxud da ətrafın qınaqlarına görə ki, imkanım olanda məndən yaxşı maraqlanırdılar, rəftar edirdilər. İndi amma yox, indi görərsiniz, mən o imkanı bir də əldə edəcəm. Bu dəfə bəlkə keçən dəfəkindən də daha çox imkan əldə edir. Amma yenə birdən-birə sıfıra düşür. Nəsə olur və onda da özünü günahlandırmır. Başqalarını günahlandırır. Bu situasiya olmasaydı mən sıfıra düşməzdim. İşimdə mən elə bilirdim ki, bura müəyyən bir büdcə ayıracam, bu iş uğurlu olacaq, amma məni aldatdılar. Niyə? Çünki şüuraltımız yenə bizi idarə etdi. Sən yaxşı yaşamağa layiq deyilsən axı. Sən bunda deyilsən, sən aşağıda olmalısan. Biz düşüncəmizi dəyişməliyik. Əgər bu davamlı olaraq bizə baş verirsə, biz bir yerlərə gəlib oradan yenidən geri çəkiliriksə, deməli bizdə nəsə var. Deməli şüuraltımız bizə nəsə demək istəyir. Və bir komfort zonası deyilən bir şey var. İnsanlar oradan çıxmaq istəmirlər. Və bunu deyəndə elə başa düşürlər ki, evdə rahat divanda oturmaqdır. Xanımlarımız deyir ki, yox, mən heç evdə vaxt tapıram ki, oturum da bir divanda. Komfort zonası o deyil ki. Komfort zonası bəyim işləyir, gətirir, mən də rahatam burada deməkdir. Və yaxud da mənə şiddət olsa da belə rahatam da, evim var, o var, bu var, rahatam hər şey. Çünki şüuraltımız fokuslanıb ki, sən əvvəldə imkanın yaxşı deyildi, indi imkanlı yerə gəlmirsən. Çıxma buradan, çıxarsan əziyyətə düşərsən. Şüuraltımız bizi idarə edir. Bunu adətən yəni istər qız tərəfi, qadın tərəfin valideyni olsun, istər bəy tərəfin valideyni olsun, istər bəyin özü olsun, zaman-zaman mütəmadi olaraq o qadının beyninə işləyirlər sözləşməniz. Nəyin çatmır? Yeməyin var, içməyin var, geyinməyin var, nəyin çatmır? Nəyin çatmır? Və o zaman da əgər maddi imkanları zəif olan bir ailədən gələn qadın düz deyir də, nəyim çatmır ki? Paltarım var, yeməyim var, oturum da burada. Amma otur, sənə demirəm ki, ailəni dağıt. Amma biraz dəyərli otur. Xanım kimi otur. Hörmət görərək otur. Və o hörməti də özün yarat. Ola bilər, lap ucqar bir kənddən gələrsən, şəhərdə ailə qurarsan. Elə xanımlar da var, alqışlayıram. Amma gəldiyi yerdə öz dəyərini qoruyur. Ola bilər, mən oradan gəlmişəm, gəldiyim yeri danmıram. Amma mənim də mənliyim var. Mən bunu istəyirəm və yaxud da istəmirəm. Biri də var ki, o normal orta səviyyəli bir ailədən biraz bir-iki tık özündən yuxarı bir ailəyə gəlir. Deyən kimi ki, sənə buları eləmişəm mən, səndə bu yox idi, mən verdim. O saat dərhal geri çəkilir. Düz deyir də, mənə bunu elədim, mən niyə gedim ki, niyə başqa şeylər istəyim ki, nə var o bəsdir. Və bu şəxsə də bildirmək istəyirəm ki,
bir geri dönüş edək. Bir düşünək. Bizə keçmişdə dəyərsizliyi, sən yaxşıya layiq deyilsəni kim demişdi? Kim tərəfindən ona inandırıldıq və bu gün də o boşluğa niyə düşmüşük? Və o boşluqda nə axtarırıq? Bizi nədir ora çəkən? Depressiya halına düşmüşük. Niyə düşmüşük? Orada niyə qalmağı seçirik? Niyə çıxmağı seçmirik? Bəlkə çıxsaq daha yaxşı olacaq. Çıxmaq istəmirik, çünki artıq ora öyrəşirik. Çünki bizə öyrədilib ki, sən bu vəziyyətdə daha yaxşısan, əzilmisən. O əziklik duyğusu hardan gəlir? Onu bir tapıb işləmək lazımdır. Kökünə yenib oradan həll etmək lazımdır. Aydındır, təşəkkür edirəm. Çox maraqlı cavab idi.